Şəhid Əsəd Həsənov 1988-ci il aprelin 16-sında İmişli rayonunun Şahverdili kəndində anadan olub. Ailəli idi, 3 yaşlı Mələk adında qızı və 2 yaşlı Hüseyn adında oğlu yadigar qaldı. Azərbaycan ordusunun kapitanı olan Əsəd Həsənov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərimizin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Ağdam rayonunda yerləşən Ensaylı hərbi hissədə qərargah rəisi idi və Ermənistan Silahlı Qüvvələrinin mövqelərinin 3 batariyasının məhv edilməsində fərqlənib. Əsəd Həsənov oktyabrın 1-də Ağdam rayonu istiqamətində şəhid olub, İmişli rayonunda dəfn olunub. Azərbaycan ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Əsəd Həsənov ölümündən sonra vətən uğrunda medalı ilə təltif edildi. Azərbaycan Ağdam rayonunun İşğaldan azad edilməsi uğrunda aparılan döyüş əməliyyatlarına qatılaraq şəxsi igidlik və şücaətin nümayiş etdirdiyinə görə Azərbaycan Prezidenti İlham Əliyevin 24 iyun 2021-ci il tarixli sərəncamına əsasən Əsəd Həsənov ölümündən sonra Ağdamın azad olunmasına görə medalı ilə təltif edildi. Allah şəhidlərimizə rəhmət eləsin. Döyüş ruhu dizlərində, qollarında təpər olsun. Tanrı bizlədirsə əgər, düşmənimiz bəşər olsun. Qanımızla müjdələnən sonda şanlı zəfər olsun. Geriyə qayıtsın Qarabağ, düşmənə dağ olsun oğul. Qanımızla müjdələnən sonda şanlı zəfər olsun. Geriyə qayıtsın Qarabağ, düşmənə dağ olsun oğul. Vətən anadır, ana üçün fədadır evladın canı. Tək vətən sağ olsun oğul, tək vətən sağ olsun oğul. Vətən anadır, ana üçün fədadır evladın canı. Tək vətən sağ olsun oğul, tək vətən sağ olsun oğul.